İran-Qafqazla sərhədlərin dəyişdirilməsinin İran İslam Respublikasının qırmızı xəttə olduğunu və regional gərginliyin ancaq region ölkələrinin iştirakı ilə həll edilməli olduğunu vurğuluyur. Bu barədə İrna nəşri məlumat dərc edib. Bildirilib ki, bu baxımdan İran-Bakı ilə İravan arasındakı mübahisənin həlli üçün 3+3 diyaloğu təklif edib, lakin regiondan kənar müdaxilə və Siyonist rejimin İran İslam Respublikası ilə düşmənçiliyi və onun İran hökumətinə təsiri Bakını Tehranın açıq mesajını qəbul etməməyə vadar edir. Hətta bəzi hallarda regionun maraqlarına zidd hərəkət edirlər. Qeyd olunub ki, gərginliyi azaltmaq məqsədi ilə Azərbaycan və Ermənistan liderləri İrana dəvət edilib. Lakin Bakı bu dəvətə hələ ki rəsmi cavab verməyib. Müdafiə Nazirliyinin isə elan etdiyi atıcılıq kurslarında iştirak etmək üçün 1500-ə yaxın Ermənistan vətəndaşı müraciət edib. Onlardan 1300-ü qadın, 200-ü kişidir. Bu barədə Armen Presi Ermənistan Müdafiə Nazirliyinin mətbuat katibi Aram Torosyan bildirib, iştirak üçün müraciətlər oktyabrın 17-sindən 30-una dək qəbul edilib. Hələ oktyabr ayında Müdafiə Nazirliyi müsabiqə elan edərkən qadınları üstünlük veriləcəyini qeyd etmişdi.